Salam, hörmətli tamaşaçılar. Bugün biz Azərbaycanda Vətəndaş Cəmiyyətinin İnkişafına Yardım Assosiasiyasının Azərbaycanın hərb tarixi layihəsi üzrə ikinci mövzu barədə söhbət edəcəyik. Əvvəl 44 günlük müzəffər ordumuzun qələbə çaldığı vətən müharibəsinə dövrü düşmüşdü birinci mövzumuz. Ondan sonra pandemiya qədər bir qədər fasilə oldu. Bugün ikinci mövzumuz Azərbaycanda Xürrəmlər hərəkatı, əsasən də Babək Xürrəmidən, hansı ki 22 il ərəb işğalçılarına qarşı və feodal zülmünə qarşı mübarizəyə rəhbərlik edib, o barədə danışacaq. Bu barədə əhalinin kifayət qədər məlumatı var. Lakin elə məsələlər var ki, bu məsələlərin mahiyyətini araşdırmaq, bu məsələnin mahiyyətini izah edilməsinə çox böyük ehtiyac var. Çünki Azərbaycan xalqının qəhrəmanlarına qarşı dövlət müstəqilliyi bərpa etdikdən sonra həm sağdan, həm soldan hücumlar var və onların Azərbaycan üçün etdiklərini artıq təftiş etmək dərəcəsinə yüksələnlər də gəlib çatıb. Ona görə də, hələdə o dırnaqarası dedim, o yüksəlmək məsələsini, ona görə də biz bugün Azərbaycan xalqının qəhrəman oğlu, birincisi Babəkə qiymət verilməsi, Babəkin əsl yerini tariximizdə göstərilməsi məsələsini aydınlıq gətirir. Birincisi, Babək haqqında tənqidi fikirlər əsasən ona görə geniş yer aldı ki, müstəqilliyimizi bərpa eləyəndən sonra komünist rejimi dövründə Babək daha çox təbliğ olunurdu və komünist rejimi özünə uyğun olaraq Azərbaycan qəhrəmanlarını safçürü eləyərək özünə daha uyğun Xürrəmlər hərəkatını hesab etmiş və Babəki önə çəkmişdi. Əlbəttə, bu Babəkin günahı deyildi. Ona görə də bu sahədə onu tənqid edənlər haqlı deyildir. Hətta Məhəmməd Əmir Rəsulzadə də Çağdaş Azərbaycan tarix əsərində qeyd edir ki, Çar Rusiyası Azərbaycanı, Şimal Azərbaycanı işğal etdikdən sonra Çarizmə qarşı mübarizə aparmış qəhrəman Dağıstan hərəkatının rəhbəri Şamil, sonra Azərbaycanın qəhrəman oğlu Cavad xan demək olar ki, tarixin kölgəliyində qaldı, lakin tarixin dərinliyindən Babək kimi qəhrəmanlar çıxarılaraq təbliğ olunmağa başladı. Hətta Məhəmməd Əmir Rəsulzadə də bunu sadəcə olaraq şərh edərək Babəkin tariximizdə olan etdiklərinə heç də kölgə salmamışdı. İndi baxaq görə komünistlər nəyi təbliğ edirdilər? Onlar bildirirdilər ki, Azərbaycanda baş vermiş Xürrəmlər hərəkatı, 9-cu əsrdə baş vermiş Xürrəmlər hərəkatı şimala deyil, cənuba qarşı çevrilmişdi. Yəni, bununla Azərbaycan xalqını İslam dünyasına qarşı qoymaq istəyirdilər. İkincisi, onlar dedilər ki, Xürrəmlər sosial bərabərlik təbliğ edirdilər, komünistlər də sosial bərabərlik təbliğ edir. Elə Azərbaycanda komünist hərəkatı, komünist ideologiyası 9-cu əsrdə inkişaf edib. Hətta 1921-ci ildə komünist tarixçi Jüzenin Babək və Babəkizm Azərbaycanda komünist hərəkatı 9-cu əsr belə gülməli bir əsəri çıxmışdı ki, Azərbaycan xalqını komünist ideologiyasına bağlamaq üçün bu cür sahtəkarlığa əl atılmışdı. Deməli, komünistlərin mövqeyi aydındır. Bunlar özlərinə uyğun Azərbaycan qəhrəmanını təbliğ edib, Azərbaycanı İslam'a qarşı qoymaq. Özə bilirsiniz ki, komünist rejimi ateist rejimidir, Allahsız rejimidir və Babəki də önə çıxardılar ki, güya bu İslam'a qarşı mübarizətlərdir. Hər halda Azərbaycan xalqı bilir ki, Babək İslam'a qarşı deyil, feodal zülmünə və işğala qarşı mübarizətlərdir. İkinci mövqe ondan ibarətdir ki, Babəkə İslam ideologiyası ilə yanaşılır. Yəni, İslamın şiə ideologiyası ilə yanaşanlar var ki, onlar deməli, Babəkə İslam'a qarşı deyil, deməli, şiə məsələbində müqəddəs sayılan imamlara qarşı xilafətdə gedən, deməli, onlara qarşı olan hücumlara qarşı mübarizə kimi. Amma ekspertlərin rəyi belədir ki, hələ Xürrəmlər hərəkatı olan dövrdə imamların bir hissəsi sağ idi və imamların sağlığında isə imamət institutu yaranmamışdı.
Ona göre de bu meselenin elə bir elmə əsası yoxdur. Bir de Azerbaycan'ın müasir dövründə İslamı dəyərlərdən yanaşan, tutaq ki, dindar mümin insanlar belə hesab edirlər ki, Babək İslam'a karşı düşüb, ona göre de bunu qəhraman hesab eləmək olmaz vs. Bu dediğimiz üç mövqeyin üçü de demək olar ki, tamamilə yanlış mövqeydir. Yəni biz Azərbaycan uğrunda mübarizə aparan qəhrəman Babəkə sahib durmalıyıq ki, ona sağdan soldan bu cür hücumlar olmasın. İndi baxaq görə Xürrəmlər hələ şatirlərdir və nəyə görə bunlar Xürrəmlər adlanırdı, bunların ideoloji baxışları nədən ibarətdir? Xürrəmlər hərəkatı 60 il davam edib Azərbaycanda və əsasən də bayaq dediyimiz kimi Ərəb işğalı və deməli, feodal zülmünə qarşı. Nəyə görə biz buna Ərəb işğalı deyirik? Burada İslam amilini önə çəkmirik. Çünki Xürrəmlərin mütləq əksəriyyəti özü İslamı qəbul edilmiş Azərbaycan əhalisi idi. Adlarından da görülür. Məsələn, Babəkin əsl adı Həsən idi. Və ətrafındakı hamısı müsəlman, əksəriyyəti müsəlman adları daşıyırdı. Və bu dövrdə, əgər biz İslam'a fikir versək, artıq 9-cu əsrdə İslamda aşınma prosesi gedirdi. Yəni, İslam dini 622-ci ildə yaranmışdı. İslam dininin ilk 4 xəlifəsi, Əbu Bəkir, Ömər, Osman, Əli, bunlar tarixi şəxsiyyətlər kimi və müqəddəs şəxslər kimi deməli, insanlar tərəfindən müsbət qarşılanır. Lakin biz xəlifə deyəndə, xilafətin başçısı xəlifə deyəndə heç də bu 4 xəlifəni nəzərdə tutmamalıyıq. Artıq 9-cu əsrdə bunlar yox idilər. Və əgər biz Azərbaycanın görkəmli yazısı Məmməd Səid Ordubadinin Qılıc və Qələm əsərinə baxsaq, orada xəlifələr haqqında elə fikirlər yazılır ki, onda bizə aydın olar ki, biz hansı xəlifələrlə münasibət bəsləməliyik. Məsələn, həmin əsərdə göstərilir ki, Bağdatda çoxlu sayda xəlifələr var idi ki, hakimiyyətdən devrilmişdilər. Onlar məscidlərdə dilənmək yolu ilə özlərinə ruzu qazanırdılar. Yəni, xəlifə deyəndə bunlar da müəyyən dövrdə xəlifələr olmuşlar. Ona görə də xilafət deyəndə və Xürrəmlər hərəkatının xilafətə qarşı mübarizəsi deyəndə biz nəzərə almalıyıq ki, artıq 9-cu əsrdə, xüsusilə də Abbasilər dövründə İslamdan yayılma, İslami dəyərlərdən çəkilmə, İslami dəyərləri saxtalaşdırma halları daha da çoxalmışdır. Yəni, İslamda var ki, kasıbın malına əl uzatma, nahar iş tutma, ədalətsiz olma. Lakin artıq Abbasilər dövründə bunların hamısı var idi. Məsələn, Möhtəsim haqqında Nizami Ülkün siyasətnamə əsərində yazır ki, bu əyyaş və içkibaz idi. Yəni, əgər bir xəlifə ki, spirtli içki içərək, əyyaşlıqla məşğul olursa, deməli, bunun İslamdan nə qədər kənarlaşdığı aydın. Ona görə də biz bu məsələdə ehtiyatlı olmalıyıq və bildirməliyik ki, Babək o zaman haqsızlığa qarşı mübarizə aparırdı. İslam adından haqsızlığı verən xilafətə qarşı mübarizə aparırdı. İndi baxaq görək, Xürrəmlər hərəkatının adı ardından edəcəklər. Əvvəla, hətta ilk dövrlərdə bu belə fikirlər sürdürdü ki, Məzdəkilər hərəkatı dövründə Məzdəkin həyat yoldaşının adı Xürrəmə olmuşdu. Sonradan o hərəkatı davam etdirdiyinə görə Xürrəmlər də adlarını buradan götürmüşlər. Sonra məsələn, Ərdəbil yaxınında Xürrəm kəndi var, oradan götürüldü ehtimal olunur. Təbriz yaxınında Xürrəmabad kəndi var, oradan da götürüldü ehtimal olunur. Sonra Xürrəm sözü fars sözü olaraq şad, şən sözündən də əmələ gəlməsi var ki, bu çox deməli, ələb məlumlərin əsərlərində qeyd olunur. Yəni, cəbullar şadlanmağı, şənlənməyi sevirdilər və İslamda haram buyurulan məsələlərə halal hesab edirdilər. Bu da tamamilə yanlış yanaşmadır. Bir də Görkəmli akademik Ziya Bünyadovun açıqlaması var ki, Xürrəm qədim pəhləvi sözündə günəş od deməkdir. Və siz də bilirsiniz ki, Azərbaycanın qədim inanlarından biri zərdüşlük dini olub, atəşpərəsli olub. Yəni, Xürrəm sözünün atəşpərəsli ilə əlaqədar olduğunu göstərilir.
İndi bu haq görək, Xürrəmləri haqqında biz məlumatları əsasən haradan aldıq? Və bu mənbələr nə qədər səlisdir, nə qədər düzdür? Yəni, biz Xürrəmlər Hərəkatının mənbələrini araşdırarkən mütləq əksəriyyət, demək olar ki, %99 ərəb müəlliflərinin əsərləridir. Ərəb müəlliflərinin əsərlərində yazılanlara tənqidi yanaşmadan, Babəkə münasibət bildirmək tamamilə yanlışdır. Və elə bilin ki, müasir dövrdə biz 44 günlük deməli, müzəffər ordumuz qələbə çaldı, möhtəşəm qələbə və biz bu qələbənin tarixini öyrənmək üçün erməni mənbələrindən istifadə edirik. Düzdür, bu müqayisə biraz yanlış da hesab oluna bilər. Amma o dövrdə də Xürrəmlər Hərəkatının düşmən tərəfi xilafət idi. Və xilafətin mənbələri ilə Babək Hərəkatını, Xürrəmlər Hərəkatını öyrənmək tamamilə yanlışdır. Və o əsərlərə tənqidi yanaşmaqla biz Xürrəmləri daha obyektiv öyrənə bilərik. Birincisi, Babək niyə görə Azərbaycanın görkəmli şəxsiyyətidir? Niyə görə biz bunu Azərbaycanın qəhrəmanı hesab edirik? Ona görə ki, Babək Azərbaycan xanlığının oğludur. Onun iqamətgahı olan Bəz qalası da indi Azərbaycanın, Cənubi Azərbaycanın Qaradağ mahalında deməli, səfalı bir yerdə yerləşir. Təxminən bizim Şimali Azərbaycanın Zəngilan rayonunun əks istiqamətdən cənubə doğru Arazın otayında yerləşir. Və indi də insanlar Bəz qalasına mübarizə rəmzi kimi hər il may ayında Azərbaycanlılar oraya gedirlər, üç rəngli bayrağımızı orada dalğalandırlar. Yəni, Babəkin Azərbaycanlı olması, Babəkin Azərbaycan uğrunda mübarizə simvolu olması bugün də özünü göstərir ki, Cənubi Azərbaycan əhalisi məhz bu qalaya nicat yolu kimi, Azərbaycanın gələcəyinin inkişafı yolu kimi, istiqlal yolu kimi baxaraq buna gedirlər. İkincisi, Babək qəhrəman olduğu qədər də Azərbaycan üçün ona görə əzizdir ki, bu Azərbaycan torpaqlarını müdafiə edir. Milliyyətindən, dinindən asılı olmayaraq, hansı dövrlərdə Azərbaycan ərazisini düşmənlərdən mübarizə ilə müdafiə edən insan bizim ürəyimizdədir, qəhrəmanımızdır. Bugün də Azərbaycan öz ərazi bütövlüyü uğrunda apardığı müharibədə müxtəlif millətlərin nümayəndəsi qəhrəmanlıq göstərirlər, şəhid olurlar. Bunlar hamımızı Azərbaycanın fəxridir. O cümlədən də Xürrəmlər Hərəkatında olan insanlar. Ona görə də biz Azərbaycanın qəhrəmanlarını, o cümlədən Babəki həmən o hücumlardan qorumalıyıq. Azərbaycan qəhrəmanlığı olan Babək Xürrəmidir, daim təbliğ eləməliyik, araşdırmalar daha da geniş olmalıdır və biz bununla müasir gəncliyə, vətənpərvərlik ruhunda tərbiyəsinə böyük önəm verə bilərik. İndi qısa olaraq Babək Hərəkatının gedişi ilə bağlı. Birincisi, bayaq dedik ki, Xürrəmlər Hərəkatı 60 il davam edir və Babək Hərəkatı 60 il davam edən Xürrəmlər Hərəkatının üçdə bir hissəsinə Babək Xürrəmid başçılıq edib, 18 yaşından başlayaraq. Xürrəmlər Hərəkatını məzdəkilərlə eyniləşdirmək istəyən qüvvələr də var. Yəni, bilirsiniz ki, Məzdəkilər Hərəkatı Sasanilər dövründə baş vermişdi. Onlar sosial bərabərliyi uğrunda mübarizə aparırdılar və sosial bərabərliyi uğrunda mübarizə də əzilən xalqın diqqət mərkəzində həməşə olub və xalqın diqqətini özünə cəlb edir. İndinin özündə də, məsələn, belə sosial təbəqələr var ki, bugün desən ki, Allah qarşısında hamımız bərabərik, varlılar və kasıblar bərabərdir, ona görə əmlak da bərabər bölünməlidir varlılar və kasıblar arasında. Buna dəstək verən xeyli sayda deməli, insan, yəni bu ideyəyə deməli, müdafiə edə bilərlər. Amma əslində cəmiyyətin inkişafı üçün sosial bərabərlik yox, hüquqi bərabərlik əsasdır. Yəni insanlara hüquqi bərabərlik vermək, onlara bərabər şərait yaratmaq ki, kimin bacarığı nəyə çatırsa, ona da nail olsun və cəmiyyətdə də ona layiq yer tutsun. Amma bu, bilirsiniz ki, 9-cu əsrdə tamamilə başqa vəziyyət idi, ictimai-siyasi vəziyyət tamamilə başqa idi. Ona görə də insanlar
insanları mübarizəyə cəlb eləmək üçün bu cür ideologiyalardan istifadə olunurdu. Babək özü bilavasitə 816-cı ildən 836-cı ilə qədər hərəkata rəhbərliyə eləmişdi və 6 dəfə xilafətin ordusunu darmadan etmişdi. İndi siz fikir verin, xilafət ordusu o dövr üçün dünyada iki böyük imperiya vardı. Ərəb xilafəti bir də Bizans imperiyası. Və bunlar da bir-birinlə mübarizə aparırdılar. O zaman Azərbaycanın qəhrəman oğlu Babək xilafət ordusuna qarşı mübarizə aparıb 6 dəfə qələbə çıxdı müxtəlif dövrlərdə. Elə bu faktın özü onun böyüklüyünü göstərir. Onun mübarizliyini göstərir. Və ən böyük qələbə, deməli, 829-cu ildə birinci Həştadsaz döyüşündə oldu. Sonra 833-cü ildə məğlub olandan sonra ikinci Həştadsaz döyüşündə 836-cı ildə yenidən böyük qələbələr çaldı. Yəni, mübarizə davam edildi və bu mübarizədə Babəkin qəhrəman kimi ona çıxması onun şəxsi xüsusiyyətlərindən irəli gəldi. Mərd, qəhrəman, bir igid kimi özünü göstərdi. Həm də böyük ideoloq. Məsələn, Babəkin ideologiyasına fikir versək, bugün onun dediyi fikirlər Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizəyə dəstək verən fikirlər. Məsələn, Babək deyirdi ki, azadlıq verilmir, azadlıq alınır. Biz 27 ildən artıq gözlədik ki, ATƏT-in Minsk qrupu danışıqlar yolu ilə deməli, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini həyata keçirəcək. Nəticədə biz gördük ki, bunlar hamısı uzun müddət o xalqı aldatmaqdan başqa bir şey deyil və ona görə də Babəkin sözü öz aktuallığını bu gün də göstərdi və Ali Baş Komandan o dəmir yumruğu göstərməklə Azərbaycan ordusunu irəli aparmaqla biz torpaqlarımızı işğaldan azad etdik. Deməli, azadlıq verilmir, azadlıq alınır. Bu, bizə həməşə şuar olmalıdır ki, Azərbaycan xalqı öz problemlərini özü həll etməlidir. Necə ki, keçən il 44 günlük o qəhrəman mübarizədə biz buna şahid olduq. Bundan başqa, Babəkdə azadlıq sevərlik gücdür. Məsələn, Babəkdə belə bir fikir var ki, bir gün azad yaşamaq, 40 il miskin qul kimi yaşamaqdan yaxşıdır. Bu fikri azadlığı bilməyən, azadlıq hissi olmayan insanlar ola bilər ki, buna cığız yanaşsınlar. Amma azadlığı sevən, öz şəxsiyyətini qoruyan, daim öz, necə deyirlər, şəxsiyyətini uğrunda mübarizə aparan insanlar bunu yaxşı bilərlər. Məsələn, biz əgər 27 il o, deməli, Azərbaycan ərazi bütövlüyündə mübarizədə o 4 qətnamənin kimlər tərəfindən yerinə yetirəcəyinə deməli, arxain olub buna uyğunlaşsaydıq, çünki düşmən tərəfi də buna arxain edir ki, get-gedə artıq bunlar buna uyğunlaşırlar. Deməli, biz bir xalq, bir millət olaraq get-gedə aşınacaqdıq, sıradan çıxacaqdıq. Necə ki, bu cür millətlər tarixdə olub. Bilirsiniz ki, tarix boyu, məsələn, Rusiyada, Rusiya imperiyasında minlə qədər kiçik millət və xalq olub, indi onlardan cəmi yüzdən bir qədər artıb alıb. Bunlar əksəriyyəti assimilyasiyaya uğrayıblar. Və Azərbaycan xalqında o bir gün azad yaşamaq, 40 il miskin qul kimi yaşamaqdan yaxşıdır fikri. Xalqın əksəriyyəti tərəfindən qəbul edildiyinə görə biz işğalla barışmadıq. Biz xarici düşmən qüvvələrin, böyük dövlətlərin təxribatı ilə deməli, razılaşmadıq. Biz öz torpaqlarımız uğrunda mübarizədə milli şuuru, milli özünü dərkə daha da inkişaf etdirdik. Kiçik yaşlı uşaqdan, ahal yaşlı qocaya qədər hamı yumruq şəklində birləşərək xalqın ərazi bütövlüyünü təmin etdi və bu, Azərbaycan xalqının o ideyaya sədaqətindən irəli gəlirdi. Bu ideya hələ 19-cu əsrin ikinci yarısında, əkinci qədəri çıxandan inkişaf edərək, bugün daha da aktuallaşıb, Azərbaycan xalqı heç zaman işğalla barışmayıb, Azərbaycan xalqı
Türkmençay müqaviləsindən sonra milli şuurun inkişafı ilə 23 aylık Azərbaycan Xalq Cumhuriyyətini yarattı. Şərqdə ilk demokratik cumhuriyyət olarak. Sonra 70 yıl Sovet əsarətinə də barışmadı və 91-ci 18 oktyabrda məhz bu ideya altında birləşərək müstəqillik qazandı. Aynı görürük ki, Babəkin dediği o ideyalar xalqın canında, qanında yaşamaqdadır. İndi baxaq görək, Xürrəmlər hərəkatı niyə görə məğlub oldu? Bunun bir sıra məğlubiyyət səbəbləri var. Birincisi, hərəkat başlayanda bütün xalq bu hərəkatda iştirak edildi. O cümlədən də varlı feodallar da buna dəstək verildi. Lakin bilirsiniz ki, mübarizəyə də axıracan gedən həmişə sadə xalq olur. Varlı təbəqə müəyyən qədər hərəkat zəifləyəndə içirəcəkləri şeylərdən qorxaraq, əmlakdan qorxaraq xəyanət yolu tuturlar. Deməli, Xürrəmlər hərəkatının məğlub olmasının bir səbəbi feodalların xəyanəti oldu. İkinci səbəb, bəlkə də bu başlıca səbəbdir, bunu birinci demək lazımdır. Ərəb xilafəti əvvəl Bizansa qarşı mübarizə, Bizans və Xürrəmlərə qarşı iki cəbhədə mübarizə aparırdı. Lakin artıq sonda, yəni 837-ci ildən başlayaraq, Bizansla müharibəni dayandıraraq bütün qüvvələri Xürrəmlərə qarşı çevirdi. Və bu məğlubiyyətin əsas səbəbidir. Bir də artıq sona yaxın, yəni Xürrəmlər hərəkatı məğlubiyyətə gedərkən Ərəb xilafəti qoşunlarına Türk xalqının görkəmli şəxsiyyəti Afşinin rəhbərliyi etməsi. Bilirsiniz ki, Ərəb xilafəti Türk tayfalarından, Türk xalqlarından Bizansa qarşı müharibədə istifadə edildi. Çünki bunlar döyüşkən, qəhrəman xalqlardır. Və ona görə də Afşinin rəhbərliyi də bu Xürrəmlərin məğlubiyyətində əsas amir kimi önə çəkildi. Deməli, Ərəb mənbələrindən bayaq danışdıq. Bir məsələni mən qeyd etmək istəyirəm ki, Ərəb mənbələrində deməli, Xürrəmlər dedik ki, kef çəkmək, yeyib içməyi sevən, eş işlətlə məşğul olmağı sevən bir insanlar kimi təqdim edir. Əlbəttə ki, bu tamamilə başdan ayağa yalandır. Çünki bu cür xüsusiyyətli insanlar Babəkin rəhbərliyi ilə 22 il xilafətə qarşı mübarizə apara bilməzdir. Bayaq dediyimiz kimi Ərəb mənbələri, düşmən tərəfi deməli, ideologiyasına xidmət etdiyinə görə onlara tənqidi münasibət bəsləməkdir. Hərəkatın sonu isə 837-ci ilin avqustunda bəzi uğrunda döyüşdə başlayır və ən böyük məğlubiyyət orada olur və düşmən bəz qalasını tutur. Deməli, Babək kiçik dəstəklə mühasirəni yararaq indiki Ermənistan ərazisində, o zaman Albaniya ərazisiydi. Deməli, Şəki vilayətinin hakimi Səhlimiz Subatın yanına gəlir. Ona çox böyük xidmət göstərəcəyini vəd etsə də sonradan xəyanət nəticəsində onu və qardaşını deməli, həbs edərək Afşinin dəstəsində təslim elədi. Babək və qardaşı Samirə şəhərinə gətirərək 838-ci ilin mart ayının 14-də edam olundu. Və Babək edam vaxtı da qəhrəman, igid bir insan olduğunu, xalqımızın fəxri olduğunu sübut elədi. Onun əvvəl bir qolunu kəsirlər, o qolunu axan qanını digər əli ilə üzümə sürtəndə ondan soruşurlar ki, niyə verilsən? Deyir ki, insan saralır qan itirdikcə, mən istəmirəm düşmənlər mənim saralmağımı görsünlər. Yəni Babək hərəkatı, Xürrəmlər hərəkatı Azərbaycan xalqının mübarizə tarixində, hər tarixində mühüm rol oynayır və bu hərəkatın böyük tarixə əhəmiyyəti var. Tarixə əhəmiyyət də ondan ibarətdir ki, baxmayaraq ki, Xürrəmlər hərəkatı məğlub oldu, lakin xilafətin zəifləməsinə böyük rol oynadı, xilafəti sarsıtdı və buna görə də 9-cu əsrdən başlayaraq 9-11-ci əsrlərdə Azərbaycanda 5 müstəqil dövlət yarandı. Şirvanşahlar, Sacilər, Salarilər, Rəvvadilər və Şəddadilər. Məhz bu dövlətlərin, 5 müstəqil dövlətin yaranmasının əsas səbəbi Xürrəmlər hərəkatının apardığı mübarizə idi ki, xilafətə vurduğu böyük zərbi ilə onu zəiflətməklə bu cür dövlətlər yarandı.
Bu qədər növbəti verilişimizdə biz yeni qəhrəmanlarla sizə tanış edəcəyik. Diqqətinizə görə sağ olun.